yandırım. Abi yaktım buraları çevirmek istedim. Abi bir şey ya, o sana böyle çağırıyor lan. Mehran da da. Mehran oraya çağırıyor. Birden indi kırıldı. Siz sonrada ne yeri kaldı? Sonrada kaldı. Erməni. Məqr şey əsəb işarəsi. Xötək. Nə əsəb işarəsi göndərsən, hə, düdük. Bax. Bizim torpağa Erməniyə babına babına əsəb işarəsi göndərmək şərəfsiz. Gəl buna bax, bax erməni. Bax oğraş, bax. Şərəfsiz. Əsiləcəm. Bax görüşmə. Ba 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 bura bizim torpaqlardır. Özü də açqı da taxıb. Açqını çıxart yaxşı bax, hə, xötək. De, gəlin bura, qon maşın düşməsin. Oğraz erməni baxır, söz söyməyin, bizimkilər də baxır. O erməni şərəfsizsən nə deyirsiz, hə? Üzü bu tərəfə, üzü bu tərəfə. Baba, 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 belə, hə? Mən Rusiyyə deyirəm. Hanı xortmə? Rusiyyə deyə söymə amma, de şərəfsizə qoy eşitsin. Erməni, pomni deyə izniz kak, normal nejilə. O qadan alaram, yürəyəm sağa qurban. Şəhz. Мы здесь. О! У вас духник отец сюда подходит. Понимаете? А, ты, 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 бахр хоть ермяне. Ба, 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 асеп шарас то гур мяле. Диттилино! Диттилино! Ба, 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 Пашиняна, ба! Пашиняна, это Пашиняна. Паши, паши, паши! Командир, ты сок захлашивай, на интернете, да. Ты захлашивай. Бах, а, ермяне, бах, яхши бах. Smatri normaldır. Da, bax, smatri. Ba, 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 bu gözəlliklər bizimdir. Bax, 42 əsəb göndərir. Göndər əsəb, xötək. Xötək, paşik. Paşik. Это красота наша, всё. Видишь, азербайджанский влог. О! О! Это наша. Baxın gözəlliklərə baxın, həm də olsun Allah. Baxın gözəlliklərə. Baxın gözəlliklərə. Və canavarlara baxın. Dağların canavarları. Hə. O xortmaya var, o xortmaya. Hə. O xortmaya mə görsədim. Buyurun. Buyurun. Adı nədir onun? Ə çıxdı. Ədi Arayik Xaçatiryan. Ha, Arayik. Xötək. Bax. Belə, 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 belə. Bax, bunu da deyim də, bunun çox adam bunun mənasını bilmir, elə deyil, bozqurtdur. Baş barmağı iki barmağı. Bax, bu belə, bax, bu, bu. Qoy, bunu deyim mənasını. Qoy, bunun mənasını deyirəm. Bax, bu, bu, bozqurdun işarəsi, bunun əsr mənası. Bu, biri İslamiyyətdir, biri türkçülükdür. Onların arasındakı məsafə cahandır. Və bu da türkçülüyün, İslamiyyətin cahana öz peçatını vuracaq. Belə damğasını vuracaq. Bax bunun mənası, əsl mənası odur. Belə canavar kimi də deyirlər. Hə, xəqi, qadanlara. Qarabağ, Azərbaycan, Paşik. Ay. Ayu ye. Ayu. Kəlli qırğı. Komandir. Gə Erməniyə bax, bizə baxır. Bir də buna bax, xötmək. Buna bax. Araya xaçatəryandı nədir? Əsəb işarəsi sək. Bastı bari getdi də. Qala getdi, yoxdur da. Nə oldu? Arayik. Nə oldu, arayik? Gəldi, bim gəldi, bu itmə. O bitdi bu. Paşı, bu aparacam özünü. Bu paşın önü iti olur. Ağalar doktora söz vermişəm bunu. Bu paşı niyə onda? Bu paşı niyə? Koza. Ay öz yuvarımda da. Paşikir çeşməydi, yaxşı görmürdü. O qol çəkəndə niyə qaçmışdı o? Qol çəkə bilmirdi. Ona görə açıqsı yox idi. İndi biz tapmışıq. İndi pay verərik qol çəkə. Dəni. Qazanlara. Ne tatta? Bu elgan ye. Yok ha, elgan ye. Yok, öyle. Oynak değil bu. Ha, come on diye. Dur ben.
Fəlsəfəsiz. Yazı kulağarsınız. Komandı, bəriz ya, bunların nərdə oynadığını çəkin mən. Oyun safars. Gözəllik. Bula bal yeşiklərdir. Baba baba. Bu kəndlərdir hamısı. Dağların ətəyində. Bunların çoxu bizim evlər oldu belə. Bax köhnədən tikilən evlərdir orada. Bax. Baxın, baxın, gözəlliklərə baxın. Həmd olsun Allaha. Komanda kim aparır? Vəziyyət nətərdir? Sən hansısan? Hamısı. Mən hamısı. Bu qaralar. Ha, qaqa, bu naxışdır ya, bu. Dünən də bu. Dünən 4 dənə 5 qoşaqdı. Ha. Nə atdındı? Desin, yox bəyəqləri dalbada. Qız da oynaya bilmir, hətta yenə. Oo. Nə? Gözlə, o bizim evdir, doğru kişi. Adı lasınlar la. Selamlar. Selamlar hala abi. Gel bura. Vasi. Bax gözəlliyə Vasi. Qaqan gətirəcəksən buralara. Hala bu dağların başı dumanlı deyən çox görsənmir. Amma bunların da öz gözəlliyi var. Bu dumanın da öz gözəlliyi var. Hamd olsun Allaha. Vasi, sənə ürəyim qurban. Uşaqlar əylənirlər. Enes abi, Evet abi. Bura bizim topraqlar abi. Çox gözəl yerlər abi. Aa, itaba gəldi köməyə. Ba. Yollar sevmir, ama dağ, narahat ol. O ci. Ne tatan? Aaaa!
yadımda olsun Allah. Bak İslamzade. Bunun balası var, erkekdir. Dört tutula bilsem mi? Danışarız sonra, yaxşı. Babullar yollardı, baba. Perevallardı, baba. Şuşaya gedən yoldu bu yol. Ha, Basi, ha. Gözəlliyə baxın bax, burada gözəlliyə baxın. Bir rəssam lazımdır ki, otursun bu gözəlliyi çəksin. Əllə yaratsın. Arxadakı da super gözəlliyi. Bəh. Kəbəri. Əmd olsun Allaha. İtburnuya bak, İtburnu. Her yer doldu burada İtburnuyla. Oradan da bu torpaqların altı da üstü de kızıldı. Çok sağ olun Mehbar xan. Ne dilleri? Baba İtburnuya bak. Zəng eləmək baktı. Neçə var? 104 nəfər. O yaraşıqda dağı bir dənə çək. Çəkmişəm hamısı. Bak bu dağları var. Allah bütün şəhidlərimizə rəhmət olsun. Allah rəhmət eləsin. Hamısı. Hamısı əziyyət çəkiblər. Bəli, hamısı onların. Allah ermənilərə sənə bahası eləsin. Allah ermənilərə əhlət eləsin. Allah Ali baş komandan var eləsin. Amin. Bəzi torpaqlarımızı itki vermədən aldı. Hamd olsun Allaha. Bu maşınlar burada çox əziyyət çəkiblər. Çəkmirəm maşınları. Gəl, elə sürüşmə. Basi, sonra danışar WhatsApp'da. Kənan doktor, sənə salamlayıram bu gözəl torpaqlardan. Allah sənə var eləsin. Sənin də əziyyətin çox oldu. Vatanım mənim. Deməli səndə itlə getdi 3 yaşağı. Birinci it bizdən qabaqca kontrol eləyir. Yoxluyur. Bu it ağıllı itdir. Bim. Bu bir kina var, qara qulaq ağ bim. O it dağı gəlgindən bir dənə getdi çıxdı quyu var ora. Ora qəşəng çaladı. Bizdən qabaq getdi kontrol eləyir, biz onu dağıldı. Və bizə qara qoz yığmış o. Orda nə bizə qara qoz yığmış o baba? Rudur ki bəzində yaxşı. Təsəvvürlə. Ooo. Yer bak dolu gol. Bak böyle bir yerde yer gol. Harda? Dibde. Şerim oranında biraz. Yer. Yer. Ha, bunu ne tarz sındırım ben de. Elle sınır be. İkisinin bir yerine sınır. Ya hayatımda telefon var. Diye sındıracağım bir yere. Taşla. Sana gol giren yeter Mən bunu biləm, nətər qılacaq. Röşka, salam ay Röşka.
Hanife. Asıl o bitirdi. Efendim ben bir ayı tutuyor diye bir yer var ya. Bizden de vakitli kontrol ediyor. Dur ya bir yerde. Karabağ kozu. O taze kozu ha. Ha. Ye Qarabağ qozu. Hələ də bunlar mənim ismimdir, e. Mən təkliyib. Kim? Kim olsa mən təkliyib. Gözdən yox. Səs çıxadım bir yoluram. Gözdən nə? Baxın direktə səs çıxadan yoluram. Qardaş özüm durdu bir şeydə, komentdə. Deyək ki, adı olur toxum olar. Ağa nömrə ver. Qardaş, tək boş təmirəm. WhatsApp yoxdur. Adı var məsələn, yaxşı, mənə yazasan amma. Məsələn, demək sən mordu bu. Evdə oturub belə. Dün o ilkin Rüstəm Zadədi nədir? Bir matişka var ya. Mənə dəstək önlü qızlardı, o anda gəlirdi. Düzdür, Allahın da şəhər. Bunu belə baxanca bir çəkən kim olmalıdır. Beləcə belə çəkəndə xidəqə olmalıdır. Xidəqə də özünə qədər hürmət edir ki, belə də çəkməz. Bəli. Gəlir bir səviyyə-səviyyəsiz, səhvəvərli zaten bu çüçü video ola bə. Deşik axtardır, bir dənə mənim səkəndə 400 nəfə bir yerə yığışmışlar, yana, çöpün altında. Ağlayır da hamısı belə. Əsəbləşmə. Komandirin əsəbləşdiyi şey ha, Vasif, dünəndən 1000 nəfər idi. Komandirin əsəbləşdiyi şey o bəzi tərxək-tərxək hərəkətləri edirlər hərbi formada. Yəni doğrudan da ha. Azərbaycan kişisinə yaraşmayan hərəkətlərdir. Onlar əsəbləşir. Onlara qoyma buraxağı. Yaxşı, gələndə sən reklam eləyəcəm, mən narahat olma. Stomatoloq Vasif Quliyev. Sən qazan alaram. Ha, o şeydən gələnin adı nə idi? Vasif, o Liviyadan gələn. Onu gətirib burada kurs verərik. Babu bu dağlarda bir dənə qəşəng açıq havada. Allahın izni ilə inşallah yayda burada bir kurs təşkil eləyəcəm. Allahın izni ilə inşallah. Vüqar doktor, Emil İmanov, Zabbar doktor. Gələ biz bulan yerin olsa gələ bir özümüz dağıdıq qoyaq yonatdan gələ bir 4-5 dənə adam öldürmüş, yaralanmış o. İnsan tənəfə 50 dənə olacaq. İndi özümüz dağıdıq da biz. Sən? Oturaq şeyin başında. Davanın başında oturaq, hər bir adam ölür. Hamısı dozvanlar, dozvan mangasıdır. Əsəbləşmə. İki yaxşı, dozvan mangası. Eşşək belində gəzənlər. Oğlum, oğlum, üç təsir oldu. Bunlara. Aman, cəbəri qoy, internet getməsin. Yaxşı idi daha da balaca. Haa. Aya balaca kudurub etsin, sən verməşir verirəm, yemir. İç verməşir yiyir. Nə bu, ağzından ölsə yeməlidir. Əvvəl idi o, əvvəl yiyirdir. İndi it kudurur. Bak bu da üstünə əvvəl. Lan maraqlı çıxdıysan çıxdı erkəli, sən onu yavun yedir. O komanda gidi atların yanına, o atları çəkməyə bir dənə. O gözəlliyə bax, ağaçların duruşuna bax, gözəlliyinə bax. O atların yanındakı ağaçlara bax, faiz gözəlliyidir. Həm də olsun Allah, dağlarda gözəlliyə baxır.
İnşallah Gülya xanım tez bir zamanda Allah'ın izniyle. Gözəlliyə baxın. Bura kimisə məhləsidir. Aşağıdan da çay axır. Məhlənin axırı gedir çaya çıxır. Ha, siz nə gəlmişsə dalınca? Bu bizim atlardır. Gözəlliyə baxın. Komandə, mən o ağacın altına necə gedim? Bura necə keçir? Set şey olmaz. Qırılmaz bura keçdim. Mən o ağacın altına getmək istəyirəm. Çıldı rəhmət. Tullanıb keçəcəm, keçəcəm. Çox aralaşma, komandə Wi-Fi gedir. Ey, yaxınlar. Komandir, bir tane telefon ver üstünde kalsın, ağaca gelin gelin. Gözelliğe bakın. Ona bak, dalınca gelmeyi Setkanlı tarafında kaldı, bilmir ki necə gelsin. Mənim itimdir, adı Bim'dir, Bim. Gözəlliyə baxın, gözəlliyə. Gözəllik. Bax, bunlar hamısı gözəllik. Oh, bu gözəlliklər bizlərdir. Ha, nətər gəldin hə, mənim yanıma. Ya buradan fırlamaq gedək yaxşı. Bax aşağı da çaydır, çox getmirəm. Çayın səsini mən eşidəmirəm. Bax, baxın, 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 baxın. Buralar hamısı gözəllikdir. Gəl, Bim, gəl. Gəl, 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 gəl. Sən də mənə gözləsən ha. Bəli, anar qardaş, qızıl payız. Gözəllik. Ənədi. Gəl bura, bim, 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 gəl bura. Bim, gəl bura. Gəl bura. Səy oğlu, səy. Necəsən? Dağların başı qardır ayaman. Bura buradır, bas. At çəkmirik. Bura Qarabağdır, bura Azərbaycandır. Allah. Nə tətən? Qoç kələlər də çəkmə. Gəldim. Gəldim, ey gəldim. Gəl, komam. Buradan bunlar çəkim sən gəl. Da sən gəl hazırlanır. Gəl,
Bak bunu kəllər edir hamısını. Hara salam deyir, deyin görək deyir. Bundan razına salam var. Razına salam. Bundan da Ağdaşı salamlar. Öpürəm sizi. Tamam. Yorulmayas. Allah razı olsun. Allah sizdən razı olsun. Tüm harda kaldı, bim harda kaldı. Aa bim harda kaldı. Vasi öpürəm səni, Vasi. Bax nəyə gözəlliklər, həmd olsun Allah, adam doymur. Bax bu yoldur. Laçın mahnısını qoş da, laçın alınma gündür. Qoş, laçın. Laçın mahnısını qoş. O şey var ya, məhəbbətin mahnısı. Qartal olub. Ya şey var ya, o yaxşı mahnı var. Qoşun, yaşa mahnı var. Ölümle bir de bana çekmiştim ama ya. Benim Ebo verdi. Bəli Gülər xanım, çok güzeldi. Ooo gel buna bak, getdi oradan fırlandı gel. Kəllə! Bildim Yusuf, sonra danışacağım da kardeş, bildim, eşittim. Bak harda var bu güzellikler, deyin. Hansı bölgemizde var? Kod vermem. Sizin kimi ciddi tanımalıdır herkes. Tanım istemiyorum. İstemiyorum. Hələ ki yox Aygün xanım. Bu mahnılara qulaq asıb buraların həsrətini çəkən insanlara o qədər var. O qədər olub görmüb dünyasını dəyişib gedənlər var. Allah rəhmət eləsin şəhidlərə də, onlara da. Bu hər sənə qalmışam da gəlmə. Hadırda ilk dəfə gələndə bu pirvalda. İçinə qalmışam orada. Həmd olsun Allah. İgidimiz. Dağların canavarı, üzünü göstermek istemiyor. Allah sen var eləsin, komand. Kimi əziyyət olur, kimi əziyyət olur. Kim ki kardeş, vicdanı karşısında, bu vətən üçün nəsə elədirsə. Allah sabah, Allah hamısını görür. Allah hamısını görür, həmd olsun Allah. Onun ruhusu getirəcək Allah'ın köməliyində. Bəli, bəli. Allah gördüm bak, bu maddi adım ve satanlara da tabadır. Samada çıkacak. Allah'ın kümeliyle. İnşallah. Kardeş sana bir de düşmürüyor. Allah'ın onu tapışmam lazım diyor.
bestdir. Şey yaraşmaz qaraqış eləmək. Yetim keçib pazı balacı. Ona bax. Hamısı nədir? Bizim sönlər oynamaq istəmir. Ona bax, ona bax. Bu da oynamaq istəyir. Açı gəl gedə bilərəm mən bu yaşım 4. Ay baba. Şoy ay ay ay. Buna bax. Baba baba baxın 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 baxın. Baba baba. Baba baba. Oy da. Qurban. Yaxşı bir asmadı telefonla gəlmişdi. Ağ ol. Bir başda az olmuşam, üç yüzə. Getdi ora. Bu nə düşür, arı yeşiklər? Mən gün arı yeşin götürəmiz. Götürəmiz. Hə, mən götürərəm. Kontrast yapıp yine sen öyle ne olur sana. Ya ne olur? Elektrik lazım. Acayip götürelim biraz. Allah Allah. O mürəbbəni ver bəri, onun nə mürəbbəsidir elə? Üzüm. Baxaq bir dənə, çəkim onu bir dənə isti isti. Üzüm mürəbbəsidir, qoyub bizə gedib. Hara? Astara. Astara. Hara? Bakı. Harası Bakının? Zıx. Zıx kəndi. Nə üçün alınlar? Hə, bu dirəşi bir elə bundan. Rəşad doktor, öpürəm sən. Ceyhun doktor, hər vaxtın xeyir, qadan alın. Sən ürəksən. Rəşad doktor, sən də, Aqil də. Hamımızın əziyyəti çox oldu. Bax, bu torpaqları siz də almışsınız, valla. Hamımızın əziyyəti olub burada. Kiminki əziyyəti olub, bax, bu torpaqları onlar alıbdı. Allahımızdan razı olsun. Elliyəm maşın işinə. Demizə düşdüm. Geldim bunlara. Qorxsın ha. Canı ya mələ bitmədi. Bəh, bəh, bəh. Yemək zəhəyim səni, bəh, bəh. Maska deyim hələ, tor. Tor atmaqlarım təbəmizə. Onu indi mən çıxardaram, narahat olma bilər. Sen lazımdır bizə. Yeşik. Deyəsən, şey, kartın sonra kimi olsun, bura belə, bura belə. Bax, orada klok var da. Balaca etdi gözlə çorba. Fuat yazıb balaca gözlə. Hə, Fuat. Elə ehtiyat eləyin. Bunu yavaş olun üstünə qoyma. Balaca paşinliyandır. Müzaffer. Allah, bura yeşim. Ay, Müzaffer. Bu da bal yeşiyimizdir.
Korkudan gedən bilir, arının qorxusundan mı? Arılar var içində gedə bilmir. Var, çox da. Çox da arı içində. Valla, bir dən bu belə mövüm var, bu taqdanı onun ağzına qoymaq, qapağı. Kaman, o bizə pətək biz götürəcəyik balığı içində, yoxsa yeşik qarışıq düşməlidir. Yeşik qarışıq düşməlidir. Yeşik qarışıq düşməlidir, deyil mi? Bir kez o çıxarsın. Bir şeyindir. Ömür gelmişti buraya, her yerde ne kadar sabırdı. Onu da. Ona demeliydim, gel götür yeşilere. Yedin öler, hem sensin. Bunun, bunun kapağını oraya koyabilirim. Nefile tutur. Ha kardeş, oraya bir tane at. Kulağının içinde etsin yok. Gördünlerden çıkır. Bazı deşiği var, girimler tutunlar. Bunda yok diyor, ha? Var ya, az kalmış. Olsa gel buraya. He, lazımdır. He, kanada gel. Gel buraya. Eşk olsun. Hamısa buradan salamlar. Gezel dağlardan salamlar. Oy, oy, maşın düşmesin, el el yek ki. Maşın düşmesin. Ben çekelim, bak, kabağa ben saçımı darayım da. Dara da sas. Ben daramışam ki. Sen de sas var kadın abi. Sas burada da kız sas var. Şu buna bak. Ahın sever Allah. Gizli hasret kalmışım. Ha Müzaffer sen de ki bu yere de. Nasıl çekmedin ki? Keçin buraya, keçin buraya, keçin buraya, yüz o tərəfdən durun, danışın da. Keçin orada. Hara salam durur. O tərəfə durur, üzü belə çəkmir. Maşallah, xeylə izləyici var ki. 709 nəfər. Mənə bax, 2-3 ilən biz gedərik indi, öz adımı deyim, mənə takibasılar, mənə də izləyəcək. Cənnət, cənnət yazır. O boyda ermənədən qorxmasan, ardan qorxacaqsınız, risk edin. Vay, vay, vay. Ay, vay, vay. Dicat, Ali, hop. Kələ girib ora. Sözdən sonra özü gələ hamı girsin ora. Sözdən sonra var, ha. Onu kim yazdı? Aqa, qaqacan, aqa. Onu hürçütmə, ürəkli ol. Narahat olun. Ha, ürəkli ol, ürəkli, ürəkli. Gör indi qaqan nə qalacaq. Ay, mən mənə qox məsələ qoxsan ha. Oy. Ay, oğlum birinci üstəkini al qucağına. Oy da. Atası. Oy da. Gəldi sən. Mənə bax. Düş. Mənə bax şükürlü gözə papaq o papaqdan qoyuram başıma çıxıram bura. Ay, papaq vermə. Maşın yandırdı. Maşın yandıraq ki arxasını çıxsın arılar. Ona pərdəni atıb üstə çıxardı. Arını öldürüb. Ay, papağındadır, gözünün altındadır biri. Şükürlü gözünün altındadır. Gözünün altında altında. Ay, vur. Aysal, ha, elə elə gedəcək. İştardır, qorxma. Yapışıb qalıbdır belə. Yaxın gəl, yaxın gəl, yaxın gəl. Sən düş aşağıya, gör çox çıxdı. Gəl, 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 gəl bura. Gəl bura, gəl bura, gəl bura. Ay, yoxun da düş gəl bura. Ha, üstünə nə qədər qonmuyor buna bax. Ha, düş, indi o sənin bu çalan deyil burada. Kəşfət mal. Gəl bura, gəl bura. Ay, sən o gözlə, gözlə. Boğazına doğru, boynuna girməsin. Boynuna gir, daha ehtiyatlı ol. Mənə bax, şükürlük, gəl gedək. Vay, burnuna, burnuna. Vay, sən girirlər bu statvin altına. Yəni, tavara da çıxmış. Gəlisə, ha, şükürlük. Tavara da çıxmış. Deyək, qaqam girəcək indi, bax. Kəşfət, manqa komandiri. Gözlə, papat çəşəşə abirə. Nə, sən yandırsaydın, nə gülərdim sənə? Nə? Arı. Sən nə gülərdin? Gel bunu çaldım, gel bunu çaldım, alnından yandıra. Al çıkardı. Ondan sonra çünkü anasın, sen çaldın. Kal. Tamam, gel buraya, gel buraya. Baş değil. Bu en çok beğendi, beş beter benim için. İnşallah buraya giren şimdi... Gel buraya, gel arkasını da çaldım. Gel buraya, gel arkasını da çaldım. Gel buraya. Tamam, orada da üstdən pusla lazım. Çəkilmə sapla. Mənimdir, mənimdir. 3 günə qalacaqdı. Bir də Allahsın mərmi gələndə var, üstünə gələndə mərmi yanında qaçmır, nə var? Bu bir də aradan qaçar. Çıx. Əsəbləşdi, pisə. Beyin söndü, çıx. Beyin söndü. Gəl, şey, şükür. Biraz da savaşaq, biraz da savaş. Pusla, pusla götür. Şükür gəl. Gəl səni axıra kimi vururam, getdi. Ha,
Ne yazdı sonra? Kanalımı saklamak oldu. Yok ya Acun Xan, çağızlıktır. Yoğunluktur, onu eləmişik 4 dəfə. Sola 0-2 yerəsə yayılmıyor. Ya kızım, ben buradan oturup çayım. Hala. Oy dede, oy. Gel bura. Aa, arı sifətində, sifətində. Gel bura, gel bura. Gel bura. Ha, indi get təmizlə özünü. Baba əcəb olur sən. Gel bura. Gel bura. Ha, cəmaat nə idi, sən nə idi? Ay, boynun dostları var. Nə görürəm? Ha, onun da badanın içində fırlanır. Belə olur da, belə olur. İşlədi səni. Əcəb oldu sənin üçün. Yox, deyəsən də yalanlaş. Bir de burada, burada. Bu de? Ölüb, de burada öldü. Bunun öldü. Elə öldü. De, baba, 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 baba. Oğulsan, oğul. Dəni, biz onu biz də belə düşürdə bilərik. Da Allah köməyənə, da çubuqla itələyərdik de onu. Biz yeşik qarışıq düşürmək istəyirdik. Aşı. Aşı oldu sən. Gözlə ora çox getmə. O bərdəki idi, o yandakı idi. Demir, bir defa da gir lan. Get. Haa, sanki çıxart qoq görsünlər qəhrəmə, arın gördünüz neyin adı bu? Gel qaqam nə qalacaq indi? Duşlatır içinə bax, indi suyun duşlatır içinə bax. Gözdə, gözdə, dedi. Dedi, bunun üstünə bax, biri də burada. Ha, bunlar işçi arı, de bunlar şeydir. Bu smirt olub da bu arılar üstü, kışdı. Necə deyirdin üstündə? Azərbaycanski vok? Azərbaycanski vok, bizəkdən abotu. Vok, bizəkdən abotu. Burada huzurluyum. O, o tərəfə çox keçir. Az qalmışsın qulağımdan bura, ya. Oyun 4 dənəsi vurdu mən orada. Papağını sən götürdü, ha? Kəşfiyyət manga komandanın papağını. Mənim aşağıda, mənim sən oradaydın. Sən də deyirdin, axı, arı boşaldı az, nə bilmə, nə oldu? O, bura üstündə atar. Qoz yer ələ bu. O, yana qal çəkirdin, nə oldu? Qoz çəkirdin. Gəl, bir dənə sən gəl, gəl, gəl. Gəl, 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 gəl. Mən arıya qarşı alergiyam var. Başında, başında baba. Çıxatma. Çıxatma, başı qaldır. Hə, gözümə gedər, gözdə. Yox, yox, sür, heç nə yoxdur, qaldır. Qaldır. Yaxşı qaldır. Statvi suyun. Yo yo, bu zalt tərpəndir. Oy, bura bədənim. Hədə ayağında var, ayağında. Saxla ayağımı. Kəşfiyyat manqası sözünü deyir. Dedi, kəşfiyyat hamı sözünü deyir. Hansı sən gəlir şimdi? Ocağımız da yanır burada. Kesin yerine ben istiyorsun. Şimdi arazi temizliyor. Ha? Gedirəm ben de yakından çekim. Ha? Kavazın yerine kavazıyorum bura. Kavazıyorum buradan buradan çıkmıyorum. Oy da çok yakına gitmiyor olmuyor. Bu da soğudu da. Ha? Soğuk bu arada təsir eləm. Bize bir daha bize ne lazım? Bir daha çubuğun lazımdı. Başımda askerlik gelir. Ya değil mi? Orada çubuğum var. Hep uzun. Buradan dur ara çatsın. Ben hele çıkardıram. He? Ben. Ya Allah. Getme de getme. Bireğimi parçalama. Getme. Kalıp üç tane de var hala. Min. Vatan sağ olsun. Bir daha. Bir daha. Kaşan balı var az aramızda. O ya bu sayılmır da bu şu kapağıdır. O heç. O heç. Yox, nə sayılmır? Məzələn. Bunu necə dişlədi belimə ya? Belə bir belimə gücü gəldi. Dələ hələ onun gücdən çox gələr sənə. Lan gələndə gələcək. Yox, sərada. Qaracağam. Hər şey.
Ha, buna bak ya, bura geldi ya, silah veya üstüme. Amma atacan. Ya bak çok gomma düşmez anlar. Ya ya ya. Ya sen bilen belə elə. Çıxartdım can. Dolacağım başda kafi kaldı. Lan gör. Elde kim sürür mən? Bunlar Ermənilər kimi ayasız da. Ay sən o başdan çıxartdım yəni can çıxıb yerə atmaq lazım. Əgər bitmir, nə demək? Yine sen bin yolda az da. Atma canım müthiş olsun. Aa. Şimdi dedi bunları bu şey gözle. Saklama o böyle. Ha. Vallahi güzel. Gözle gözle gel. Altta birinde tabi bir tane papak var. Ya ya. Şey oldu ne? Balaca bir şeyler var. Böyle böyle. Ha. Beşi. Bir daha. Kursun. Ha korma bir tane de lan salaşan var atın. Oy mem üstüme ya. Ha всё, всё, всё. Всё, всё. Bunda az yemiş. Всё, bunda az idi ha onsuz. Ya içi doludu ya azdı maşın. Belə elə, belə elə. O maşın içi doldu ya. Gözünü yandırdı. Minin gedi. Tamam canavarım, tamam. Dolşu ya. Bir daha üstüme bak abi öptü. Yok üstünde yok. Yes. Hadi burada var. Bak. Tem gün seçin bir tane. Bu ne bu yeşil az diyorsun bunu. Vay dede. Bura bak görək. Ay ha bu yaxşı. Ağaca bir tane şamal kün bağlayalım tutsun. Ha bir tane qalır. Ha üçün dördün mən atmışam o da səndə. Dişim tüstü də ağaca. O da atandan sonra maşını çekelim bura. O bir daha boşaltsana sonra ben. Evet, maşını evet. Tripli alayım burada. Bir iki de bu nasıl sakitleştirdin? Ya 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 ne kadar isti isti. Demiri isti isti de. Parmağı bu. Sen çıkar abi bir tane tut çıktı ha. Parmağı. Kalk bir tane riski kalk. Bu ne? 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 Sana gözü dişleyecek. Sen böyle çek onsuz deşik deşikdi. Görürsen pol mu gözleri? Düz yere yukarını belsektin. Ara mesafeden yok ne zarada. Ha aşsa lan aşsa. Arif öyle hazırlaştı. Bir kepti hazırlaştı. Baba ona bu kuşlar yakışıdı. Baba ya bu buşlat ki buna bu. Evet bu bununla eləyəcək də. Görə. A millət yazır ki bir daha bir daha. Cəmaat sənə bax. Nədir çıxı ilə sən də be. Mən gedirəm evə. Birazdan sonra şey olarsa fenomen olarsa. Gəcəkli. Çə, ən ağlı məğnuz olmasa, bunda yaxşı olar. Get, get. Bura bir tane burada. Bir de ora baxsan, bir de onun üstünə baxsan. Bir de mən. Ürəkli ol, qorxma. Onların 3-ü 4-ü vur. Çıxa bilmirsən, çək, get, tut kamera, mən çıxıram. Gör, gör, çəkmə tağma hardadır? Bax, onları yazar bilmələrdir. Çəkmə tağma bilmələrdir. Hə, də yaxşı, davay, davay. Tez eləcəm, tez gedək, elə işimizi qutaraq da. Sənlik de onluq deyil, gəl. Şükürlü, gəl, şükürlü. Çəkirəsiz siz işinizə. Üstü bıraksaz yazır, amma. Bunlar bilmir, amma. Bunlar tüslü ya. Bunlar ermənin kimi sırtıq deyil. Tüslü bırakanda da getmirlər, yoxlamış. Arif Rəylo. Bir tərəfə, buradan gel. Sən de. Altını yaz bizim kəşfiyyat tağımı, arı kəşfiyyat tağımı. Təkəsi qeydir mi arılara başlarında arılada? Gör vant səkirlər. Mənə ha tərəfdə qalma edəmə. Hansı tərəfdə? Ədə götür onu, pısır da zəmi. Arxadan fırlamaq istəyirsən. Nəxəs qeydir yox, bir dənə gəl. Düz eləyirdi, arxadan fırlamaq. Zəzgə qanını. Qalmasa. Arif. Söy, qəşək. Allah. Sənə. Sən bal var. Zajqa 2000 səncə. Sən bal var.
Burada rahat bir 3000 pul var ha. Ay yok. Ne karibi oldu. Bəli, Fuad Osmanov. Araya əməliyyat. Baba baba sənətkar yaratdı. İndi al qucağa düşür də aşağı raha. Mən bir saat dedim ki, pərdəni də atamın atın üstünə, silikon götürün. Onda dağılmayar. Götür at bunların üstünə, zəmi. Atma, elə aşağıdan alın onu. Alın qoyun yerə. Baba baba baba. Oca çıxıram. Ölübü bunlar ya. Yerdekiler ölübü. Haa. Bunlar donub lan. Soğuk vurub. Bunlar donub ama onda kadar saftır. Üstü bağlı da komandir. Komandir. Bir tane nömrə deyim on yığ da. Məzən gəlir. Oğlum tekere. Kamazada yoktu bizde. Hadi koçum, hadi. Polisi desen oradan çıkmak istemiyor. Ha, deyorsun koşuna gel, uzan orada. Ne oldu? Yer rahat diyoruz. İşim. Onu ancak talış balası götürebilir. Bu da benim haberle. Aşağıda nezaret edilir. Nezaret getir, güçlü nezaret getir. Bal yoxdur, bunu niyə götürürlər? Demə, elə o komandora bir yaxşıdır. Qovi. Uşanlar tərət də qoyulmuş. Hələ bu tərtəzən bir dənə qoyulmuş. Mən özüm sana getməyəm. Aldı. Uşanın birini götür, get. Uşanın. Getdi, getdi. Abi yatıb. Abi yatıbdı. Ey Allah. Abi. Abi axşam mən növbəm idi. Prosa maşına gedib gələ bilmədim. Abi getdi. Oğul sən oğul. Prosa oğlan mənim. Baxın baba. Orada da ağrı yeşikləri var. Bax görürsüz? Nə qədər. Ya bura. Ya bu firma reklam eləyəcəm. Zümberg, ha qaqacan. Halaldır bu ayaqqabıya, qaqa. Ha bu dağlarda bir elə bir gün o ancaq bundan gəldim. Ha? Orta qiymət olmaz o. Yox, yaxşıdır. O qiymət də normaldır, amma keyfiyyət də normaldır. Burada... Bəli. Ucuz və keyfiyyətdir. Ay də, buradan... Kesin. Bu ayaqqabını qoyacam axırda kabinetə, muzeyə. De taşın üstə qoydu. Bu da ceyranımızdır. Ceyranımızdır bu da. Bu yemək hazırlanır burada. Bu kartoşkamızdır. Doğranıb hazır. Hə, hani. Ağa, yenə girmisən? Hə. Gəlməyib şərəfsiz zəvlən. Yox, onlardan baxan yox idi. Bəyək baxır deyir mən. Bu bizim Ceyran'dır. Bir şey şartlısı yok mu? Bura, hara salam diyorsun.
Hara salam deyirsən? Mən her yeri. Her yeri. Sən hara deyirsən? Ağdaş. Sən hara? Lənkərana. Lənkərana. Mələbə çoxdur, dəyə. Şəhərə salam. Hara salam deyirsən? Heç. Gədəbə, qadan alaram. Harasına, Böyük Qaramura, çiz, Saratovka. Hara? Moruqluya. Moruqluya. Sən hara? Mingəçevi. Hara salam deyirsən? Bakıya. Bu da Zeyran'dı. Yevişmək. Ha, koyma o tərəfə getsin. Qaqalar bax, üçünlə bağlayıb bir-birinə gətirib. Hinə. Orada dən, koyma çıxsın. Aa, orada palazın arxasına düşəcəklər o tərəfə, oradan saxla. A koy çirsin çəhri, yox çərdə tuta. Orta tama bilmədən şey ya. Bondri. Hə. Yatırdı qoy bir. Yox yatırdı. Ha. Ha, kef elə. Haydi. Ha, Ali, bir şey yapma. Bravo. Bravo. 5 tane, 3 üç tane, 4 tane olur, sağ olun. Oldu. Ali. Bizde tam bir sabah kanyolu inaldı. Ali. Böyle. Geldi kovete. Ha onda kalır ona bir kapı. Buna. Hara saldı. Allah razı olsun. Birine getirmiş, biri kaçtı, dörtten birine getirirler. Aynen. Bunlar Allah yavaş sana bunu yavaş. Yine yeri saçı çıkartın. Sen gel buraya. Bunlar hamsi. Allah'a emanetti, acım badı. Gel buraya. Ben çay istiyorum, ben yok adım, hemen parım çay veririm. Açıkı tut, açık arkadaşım. Arkadaşım. Ha, derlemeden eti kutluğumuz olur. Hadi. Tut bu ondalı çepe, çek gelsin, yapıyor. Onu ver çıkarsına bir daha. Al. Bir çıkart, ne yok çıkart bir daha. Bu iki çaparsa, eskiz adı daha ne eskiz Əl lazım deyil, orası almaya koyun, düşün deyil burada. Bu ilə şübə qaçaq olmalı, valla. Yunu qalındı ya, gəl bu tərəfə, bu tərəfə. Burada kəsməyə vurur. Eçək qalıyız bu. Yox, ana qondur. Bu da dişil, dişil nəqtə bir tənə olur. Bu son dişil, başqa. Çək kəsməyə. Birinə gətirlər, hələ. Bir də batmaq çıxdanır. Kədrozda boğuldu. Biri çəkin, biri dalın bas. Kapıda salın ora. Başını açmayın ha. Tut, çək kəsməyə. Çək kəsməyə, mutsa dəvə su çoğaq, değil mi? Ben ne alacağım sen? Adamda bir şey yok. Çekiyorum. Lemaro. Vale. Gel, bir de gel. Apar. Esas doğruydu. Apar diyerek kesmeyelim. Lan kuyu kes, ne kes? Yok, onu keseceğim. Apar sana. Ona apar sana o kadar. Ermenler hem koydu, bay Ermenler. Gel. Ora bak kəsim yerdi ora.
Kəsir indi. Hamı xidmətdədir. Bal-bal qobra, bal qobra, bal-bal-bal bu dənə ortaya qob, balı çəkim pətəkli zatdır, o qadan alım. Baxın bala, bala baxın. Salam mələk. Bala, bura təsir Allah sənə var eləsin komandir. Bax belə komandirlərimiz var. Əsgərlərə xidmətdədir hər cürə. Allah var eləsin. Laçının alınma gününü qeyd eləyəcəyik bu gün. Laçının ana torpağımızı. Götürmədim uşaqları. Bundan göndərdim. Buzlu getdi. Qaçdı bu əşək çöp olub. Biri qaçdı, ikisi. Biri. Biri qaçdı, əsas. Suyun başını bilmiyor bari. Dağları nə təndir? Qaqan sənə təzə paltar əldi eləyəcək, narahat ol. Su gətirin. Ha, həmd olsun Allah. Bax, burdan mən bayraq asmışam. Lən. Uşaq. Əgər Şuşadırsa bu, Ağdamdırsa yox. Şuşadırsa, hə. Orada bayraq asmışam. Həmd olsun Allah. Görüntü zəifdir, faal. Ola bilər. Məndə yaxşı görsədir. Gözüm düşmək. Dağlara baxın, dağlara. Baxın, gözəlliyə baxın. Axır çəkdim bu dağları, bəli. Dağlarım başıya qaldırma. Baxsınlar da, hünərlər var, gəlsinlər bura. Ne var acaba? İnşallah. Komandira bax, yaradır orada.
Yazmasa yukarıdan boğaz dermanı vermişse. Bu kimdir baba? İki tane asker birbirinin. Zabit doktor Allah sizler de var eləsin. Ha bir tane çaysız başıma dönüm gəlirəm. Çəkotu var çəkotu. Yo təzəsini dəmləmir. Mənə çayım için elə belə çəkot at bir ovuc belə. Ha bir az at çox atma. Mama aparacağım. Buradan bütün stomatologiyanı salamlayıram. Bütün Azərbaycan stomatologiyasını. Bütün həkimləri. Bütün həkimləri hamısını. Hansı ki burada gəldi bu kişilərə dəstək oldular, arxasında durdular. Allah hamısını var eləsin. Ha, doktor, gətirmiş bura bu qazırmı dördü. Çelidir, çeli. Komandira bak, yaradır orada, yaradır. Bak, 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 bak. Çay hazırdır, sən qadan alaram. Ha bal da koy bura, bal qovra işəcəm o. Çoxların görmək istədiyi bir şey. Bunu içirəm hamımızın sağlığına, çəkotlu çay. Bakıdan Zabrata salamlar. Bakıdan Zabrata salamlar. Getdi dağdan ermənilərin qoyunlarını çıxıb gətirdi. Texniklere, texniklere. Öpürəm texnikleri. Texnikler ürəkdir. Yox, xoda düşür, doktor. Xoda düşür. Yox, doktor. O qozu da yığıb gətirib. Qozla bal. Ne kadar var tamamdır? 800, nüş olsun, nüş, çok nüş. Batonlu park deyir ha, öz aramızda. Hüseyin, sen git ya orada bak şerbeci gönderdi, hepsi de kuruldu. Gel bir sözü. Ha, burada bundan hastalanmıyor olar, başımıza dönüm. Baldan, çəkotlu çaydan. Kim xəstələnər burada? Hüseyin doktor. Özün bilirsən də 5 blok kənd 4-də. Bab uşaqlara kənd 4 kim versə 5 blok. Ona yarım kiloluq bal verərik. Qarabağ balı. Biz pulla satmırıq, siqaretlə. Siqaretlə dəyişir uşaqlarını. Elşad doktor, səni salamlayırıq burdan. Öpürəm səni də. Sənin də əziyyətin çox oldu. Texniklər, texniklərin də əziyyətdə. Oradan diş texniklərin də əziyyəti çox oldu. Allah hamısını var eləsin. Bütün stomatologiya deyəndə elə həkimli diş texnikli nəzər tuturdum. O qadan alaram ha sən, komandir. Canlıda. Allah sən var eləsin. Fəxrimiz. Ha, gün xam olsun, çal çağır. Olsun.
Ama məncə olmasa daha yaxşı olur, ama olsun. Kəkotlu çay. Orijinal Qarabağ balı. Orijinal. Konkret. Ama qozda qaldı orada ya. Kök gömrəm. Komandir yaradır orada. Dört dənə gətdi, kişi kimi dedi elədi də. Uşaqlar oran o birincidir canım. Komandirimiz fəxrimizdir. Mənə yox. Islan dadaşı, sən qarnanlarım, mənə yox, uşaqlara. Qaqa, öpür. Ha, çəkotuna bir dənə çaydan da bıraq, yenə. Vüqar, öpürəm sən, ay Vüqar. Vüqar Hüseynov, gözəl insan. Baxın, bu gözəlliklərə baxın. Bu da xüsusi bir gözəllik. Ha, tamam, hələlik. Kebab pişəndə bir də girəcəm çəkişə. Allahımızdan razı olsun.